Kompüterin texniki təminatından testlerimizin deyin səhv suallarımıza baxaq. Testleri işlemişik mi? Ayxan, Leman, Mahir, Oktay. Yani ben derse yeni koşulmuşam. O biri gruplardan gelirdim de ele bir. O biri gruplarda da bu bölümden işten bir şey yoklamışız biz diyesin. İlk dersti benim için indi sizin dersiniz. Leman, yəqin günün uyğun gəlmir deyə dəyişmisən, Ha, o biri grup dedim ben. 8. grupta. eləmi? Hə, başa düşdüm, bildim, tamam. Yaxşı, Ayxan. Ayxan da o biri qrupdan gəlib. Ayxan deyəcəm, mən də yoxlamışam. İki qrup. Mahir nə nöqtə? Qalırıq bir dənə sizə. Deyin görüm səhvlərinizdə. Müəllimə, mən də 13-cü nömrə eseydə səhv etmişim. Bilməmişim onu, daha doğrusu. Səsim gəlir. Bəli, 13-cü nömrəli testə baxaq. Üçüncü nömrəli. Üçüncü nəsil elmlərində müvafiq olaraq element bazasının xarici yaddaş və əməli yaddaşın düzgün verildiyi element bazasının xarici yaddaşın və əməli yaddaşın. Üçüncü nəsilin element bazası nə idi? İnteqral sxemlər. Xarici yaddaş kimi maqnit diskdən istifadə olunmuşdu. Əməli yaddaş kimi isə maqnit nüvələr idi. Birinci, ikinci, üçüncü nəsillərdə. Bax, bir, iki, üçüncü nəsillərdə. Əməli yaddaş kimi maqnit nüvə idi. Xarici yaddaş kimi, bax birinci nəsildə Perfo kart idi. İkinci nəsildə maqnit lent idi. Üçüncü nəsildə isə maqnit disk idi. Baxın, maqnit diski də burada yazıblar. Sonra element bazasına görə isə sıralasa. Birinci nəsildə elektron lampalar, ikinci nəsildə diodlar, tranzistorlar, üçüncü nəsildə isə inteqral sxemlər, dörddə də böyük və ya çox böyük inteqral sxemlər olmuş olacaq. Cavab yəni olacaq C variantı. A variantı niyə olmadı? İnteqral sxemlər, maqnit nüvələr, maqnit lent. Bax, bu maqnit lent ikinci nəsildir. Onun üçün A variantı olmadı. Yarım keçiricilər ikinci nəslin element bazasıdır. Məndən isə üçü soruşurdu. Ona görə də B olmadı. Gəldik D variantına. Tranzistorlar və diodlar bunlar da ikinci nəslindir. Ona görə olmadı. Elektron lampa da birinci nəslindir. Doğru cavab olacaq C variantı. Element bazasına görə elektro inteqral sxemlər, xarici yaddaş kimi maqnit disk, əməli yaddaş kimi maqnit nüvə. Aydındır? Bəli, müəllimə. Çox sağ olun. Buyurun, sonra. Mən baxabilirim. Çok sevdim. Doğru mülahizələri seçin. Doğruları istəyin məndən. Belə yazmışıq, yaddaşa da verib belə də qalıb. Doğruları istəyir məndən. Deyir, kompüterlərin işləmə sürəti onun yaddaşında saxlana bilən informasiyanın maksimum. Demişdim, açar söz olaraq maksimum varsa yaddaşdan söhbət gedəcək. Yəni kompüterin yaddaşı. Amma mənə nə yazıb? İşləmə sürəti. Ona görə də bu cavab səhvdir. İkinci nəsil kompüterlərinin element bazası inteqral sxemdir. İkinci nəslin element bazası diodlar, tranzistorlar idi. Düzdür mü? Ona görə də 2 də getdi. Sonra gəldi. Kompüter söndürülərkən əməli yaddaşdan informasiya silinir. Əməli yaddaş deyəndə, yəni RAM-ı nəzərdə tutur. Mənim qələmim niyə belə yazdı? Ha, RAM-ı nəzərdə tutur. RAM, əməli yaddaş, operativ yaddaş, enerjidən asılı olan yaddaş, fəal yaddaş, aktiv yaddaş, hamısı baxın əməli yaddaşa deyilir. Və bu kompüter söndürüləndə həqiqətən də informasiya silinir. Ona görə də ona müvəqqəti yaddaş deyirlər. Enerjidən asılı olan yaddaş deyirlər.
3 doğrudur. Sonra birinci nesil kompüterlerinin element bazası elektron lampalardır. Element bazası birinci nesil elektron lampa tamamıyla doğrudur. Məhsuldarlıq var idisə orta say söhbət olmalıydı. Amma görünə nə yazıb? Əmirlər sistemi. Əmirlər sistemi nə idi? Əmirlər prosesi idi də. Əmirlər sistemi əmirlər prosesi idi. Bu da oldu, yəni səhvdir. Məhsuldarlıq olsaydı demişdik orta say, orta hesab açar sözləri ilə tapmalıydıq. Ona görə də bu variantda getdiyinə görə doğru cavab 3, 4. Cavab olacaq C variantı. Aydındır Mahir. Yani Ben ben bilmişim. bilmiyorum. Bilmiyorum. Ha, Oktay sen başa düştün. Bilmiyorum. Başa düştüm. Aha, sonra bunların her birinin derste açar sözlüklerini vermiştim ki hansı sözü görende daha söz yığınağı ezberlemeyin. Konkret falan sözü gördünüz onu ezberleyin. Bunu varsa cevap budur. Daha sonra biraz sürekli ola. 83 mü? 83. 83'e kadar hiç bir səhv yoktu. Ben inanmıyorum ki Ayhan, sen bu testi işleyesen ve bundan senin səhvin olmuyor. Ama Ayhan deyəsən yok hiç burada. Rəşad, bəs sənin səhvlərin? Hayır. Biz bunları kesmiştik yani. Səhvlərini demişsənsə bir daha da təkrar edə. Yoksa tanış taşım. Tamam, 81. 81 hə, sayfasından getmeyeyim bir de gidermiş. Dersen birinci sual. John von Neumann arkitekturasına göre Bir sorun yok. Sesini yok. necə? Sesini için sual değildim. 81. Aha. Hansı fikirler mikroprosessorlara ait değildir? Ait değil, yani yanlış olanlar deyirsiniz. Kompütere daxil olan informasiyanın hesablanmasını ve təhlilini həyata keçirir. Demişdim, mikroprosessorun içerisinde iki tane qurğu var. Biri hesab məntiq qurğusudur, biri idarə etmə qurğusudur. Və hesablamaların, təhlillərin hamısını nə həyata keçirdir? Bu həmin o iki qurğu, yəni mikroprosessor. Deməli bu doğrudur, amma məndən doğru olmayan istəyir. Müxtəlif əməliyyatların saniyələrin milyonda bir hissəsində yerinə yetirir, tamamilə doğrudur. Mikroprosessor kompüter dövrədən ayrılarkən informasiyanı özündə saxlayır. Ha, xeyr, özündə saxlamır. Həmən register yaddaş müvəqqəti yaddaşdır ve informasiya emal olunan müddətdə informasiyanı yaddaşda saxlayır. O da deməli özündə saxlayır, yox, saxlamır deməliydi. Bu sözə görə bu yanlışdır. Bizdə də aid olmayan istədiyinə görə C-ni götürəcəyik. Digər variantlara baxaq. Tak tezliyi artdıqca mikroprosessorun məhsuldarlığı artır. Bəli, tak tezliyi artdıqca mikroprosessorun məhsuldarlığı artır, yəni sürət artır. Proqram və verilənləri müvəqqəti saxlayır. Nə? Mikroprosessor tamamilə doğrudur, bu da doğru. Cavab olacaq C variantı. Yanlışı istədiyinə görə C variantı. Mikroprosessor birincisi yaddaş qurğusu deyil. İkincisi, əgər mikroprosessorun üzərindəki registrlə götürülərsə, o da müvəqqəti yaddaşdır. Burada isə deyir ki, dövrədən ayrılarkən, yəni elektrik enerjisindən ayrılarkən informasiyanı özündə saxlayır. Saxlayır yox, saxlamır desəydi düz olardı. Sonra daha sonra 114 mi? 114. Elə deyirsən bir dənə Oktay təhzəşdi. Yüz on dörde bu hal. Bire bizden ne istiyor?
Doğru fikirləri deyə seçin. Fərdi kompüterlər mini ehimlərin bir sinifini təşkil edir. Fərdi kompüterlər mini ehimlərin bir sinifini təşkil edir. Xeyr, bu yanlış bir fikirdir. Ehimlər elektron hesablama maşınıdır və fərdi kompüterlər mini ehimlərin yox, kompüterlərin bir növüdür. Ona görə da mini söhbətinə görə bu yanlışdır. Sonra plotter. Böyük həcmli sxemləri, şəkilləri yüksək keyfiyyətdə çapa verən qurğudur. Böyük həcimli dediyinə görə, çapa verən dediyinə görə tamamilə doğrudur. Plotter baxın, yol boyu gördüyümüz böyük-böyük plakatlar, coğrafya otaqlarındakı xəritələr, daha sonra iri həcimli kağız üzərinə iri həcimli informasiyaların çap olunan, çap eləyən qurğu plotterdir. Plotterdə çıxış qurğusudur, printerdə. Printer kiçik həcimli informasiyalar kağız üzərinə çap eləyir. Plotter isə böyük həcimli informasiyalar kağız üzerine çap edir. Proyektör ise kompüterde olan informasiyanı şüa vasitəsilə çıxışa verir. Deməli plotter, proyektör, printer, P-nin kubu hansı nədir? Çıxış qurğusudur. Üçüncüye geldik. Prosesorun tak tezliyi dedikdə vahid zamanda emal etdiyi informasiya bitlərinin miqdarını nəzərdə tutulur. İnformasiya bitlərinin nəzərdə tutmağı bu hesablama dəqiqliyində idi. Demişdi, bitlərin sayı olan hardadır? Hesablama dəqiqliyində. Bu açar sözün vermişdi. Deməli 3 yanlışdır. Məndən isə prosesorun tak tezliyini soruşdu. Stringer informasiyanı maqnit lenti üzərində saxlayan xarici yaddaş qurğusudur. Stringer həqiqətən xarici yaddaş qurğusudur və maqnit lentdir. Siz xatırlamasanız da valideynlərinizin toy kasetini, kaset deyirdilər, içərisi lentli olan. Bax onu xatırlasanız, ona streamer və ya maqnit lent deyirlər. Kəşfi olub ikinci nəsil ehimlərində, elektron hesablama maşınlarında ikinci nəsildə. Və xarici yaddaş qurğusu kimi idi. Deməli 4 doğrudur. Birinci nəslin bayaq qeyd elədiyi xarici yaddaşı Ferro kart idi. İkinci nəsil maqnit lent. Üçüncü nəsil maqnit disk idi. Dördüncü nəsil isə maqnit disklə optik disk idi. 5. Periferik qurğuların işini idarə edən mikroskemlər driverlərdir. Demişdim ki, mikroskem varsa, qurğu varsa, toxuna biləcəyim, gözümlə görə biləcəyim nə varsa, o driver ola bilməz. Kontroller yazmalı idi bura. Kontroller. Kontroller. Driver varsa, burada yazmalı idi. Periferik qurğuların işini idarə edən program. Program desəydi, hə, düz olardı. Amma mənə mikroskem, gözümlə görüb əlimlə toxunabiləcəyim bir qurğu adını çəkdiyinə görə bu driver yaza bilməzdi. Onun üçün də kontroller yazmalı idi. 5 də yanlışlar siyahısına daxil oldu. ROM daimi yaddaş qurğusudur. Enerjidən asılı deyil, doğru yazıb. Kompüterin elektrik şəbəkəsindən ayrıldıqda belə oradakı informasiya saxlanılır. Tamamilə doğrudur. ROM dedi, elektrik enerjisindən asılı deyil. Kompüter şəbəkədən ayrılanda belə oradakı informasiyalar saxlanılır. Həqiqətən də ROM-un içərisindəki diaqnostika proqramları, BIOS falan filan heç birində problem yaşanmır. Cavab olacaq 6 da doğru. Doğru cavabımız səhvləri istəyirdi, yox, doğruları istəyirdi. 2, 4, 6 cavab, yox, D variantı. Daha sonra her bir variantı ayrı-ayrı izah edirəm ki, heç olmazsa sizin için təkrar olsun. Kamran qoşula bildin, səsim gəlir sənə. Bəli, mənə səsim gəlir. Bu yazan şifrə istəyən sən idin, şifrə deyən. Bəli, qoşuldum da. Ama əsas odur ki, qoşuldun. Tamam. Yaxşı, sonra Kamran 110-larda qədər aparat təminatından, yəni hardware-dan səhvlərə baxmışıq. Sənin də ora Yoxdur, qədər biraz səhvin sualla varsa de.
Ben su olan vaydi prosedürünü nezer şeyler diye bakıp tapmışım da. Tamam, testte iki tane sualda cəmi iki variantlılık var idi. Qalan bütün testlerin cevapları doğruydu. Sonra yoldaşlar, başka Geçenlerimde 114'ten sonra. de 5 su aldım. Su karşılığı olmuştu. Deyin gelsin hansı suallardı? Zəhmət olmasa suallarınızı verin. Test Mən sizə bitir. sadədən. Sizdə bitti. Başqa heç kəsdə qalmayıbsa, alqoritmə aid testlər izah edəcəm. Tamam o zaman. Bunu burada dayandıraq.